22 yıl silahlı qüvvələrdə xidmət etmişəm. Vətən müharibəsində iştirak etmişəm. Vətən müharibəsində qulaqlı uğrunda gedən döyüşlərdə baş və kürək nəyəndə mərmi partlayışı nəticəsində xəsarət almışam. Un medalla tərtib olunmayım nəzərə alınmayıb. Onlar da mənə dedilər ki, bütün bunlar elə Müdafiə Nazirliyinin mənzili komissiyasıdır. Kanalımıza müraciət edən vətən müharibəsinin iştirakçısı ehtiyatda olan polkovnik Rəşad Həsənov bildirir ki, o 22 ildir hərbiçi olaraq vətənə xidmət edib və 2014-cü ildən Prezident İlham Əliyevin fərmanına əsasən o 20 illik xidmətinə görə mənzillə təmin edilməli olduğu halda indiyənə dək o mənzillə təmin edilməyib və onun adı mənzil siyasından çıxarılıb. Əlavə olaraq bildirir ki, yaşadığı şəhərcikdə isə mənzil şəraiti acınacaqlı haldadır. Vətəndaş kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək onun səsinə səs verilməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. 22 il silahlı qüvvələrdə xidmət etmişəm, vətən müharibəsində iştirak etmişəm, vətən müharibəsində qulaqlı uğrunda gedən döyüşlərdə baş və kürək nəyəndə mərmi partlayışı nəticəsində xəsarət almışam. 2014-cü ildə deməli, 20 il xidmət etdiyimə görə artıq mənzillə təmin olunmalı idim prezidentin fərmanına əsasən. Lakin sonradan bildiyimə görə mənzil komissiyası sədri tərəfindən, Rasim Babayev tərəfindən mənim adım siyahıdan çıxarılmışdır. Rasim Babayevlə danışıq zamanı məlum oldu ki, mənim siyahıda çıxarılmağıma səbəb mənzil istismar xidməti tərəfindən verilən siyahıya əsasında olmuşdur. Mənzil istismar xidmətində də hansı ki birbaşa rəhbərlik edən General Leytenant Osmanovdur. Yəni onlar tərəfindən mənim adım siyahıda 864-cü adam kimi Maliyyə Nazirliyinə təqdim olmuşdur. Maliyyə Nazirliyindən də mənə verilən cavaba görə mən 864-cü adam kimi siyahıya salınmışam. Mən onlara sual verəm də ki, prezidentin fərmanına əsasən, fərmanın 3-cü bəndinə əsasən daha doğrusu, niyə mənim polkovnik rütbəsində olmağım, döyüş bölgəsində uzun müddət xidmətim, yaralanmağım, un medalla tərtib olunmayım, nəzərə alınmayıb. Onlar da mənə dedilər ki, bütün bunlar elə Müdafiə Nazirliyinin mənzil komissiyasıdır. Xahiş edirəm, mənim mənzillə bağlı problemi həll edin. Hal-hazırda Astara şəhərində 2 saylı hərbi şəhərcikdə yaşayıram. Şəhərcikdə ümumi vəziyyət bərbaddır. Şəhərcikin nə dam örtüyü var, nə də kanalizasiya sistemi. Yağan yağışlar birbaşa mənzilimə yağır.